Vietnam'da yeş uşak atlama ipi əvəzinə ölü ilanın üstündən fırlanır. Dik azın Lenta Ruya istinadən verdiği xəbərə görə həmin görüntülər YouTube'da yayımlanır. Qeyd edək ki, Vietnamda 37 növ zəhərli ilan mövcuddur. Mart ayında İndoneziyanın Sulawesi adasında yerləşən Makassar şəhərində isə bir ilan uşağın dilini sancıb. Hadisə bir neçə uşaqların ilanla oynadığı vaxt baş verib. Oğlanlardan biri ilana üfürüb dilini çıxaran digər oğlanın ağzına yaxınlaşdırdıqda ilan uşağın dilindən yapışıb. Ətrafdakı uşaqlar isə bu mənzərəni sadəcə gülüşlə qarşılayıblar.